Heydər Əliyev Fondu Dünya Azərbaycanlılarının Həmrəyliyi Günü və Yeni İl ərəfəsində xüsusi qayğıya ehtiyacı olan uşaqlar üçün şənlik keçirib. Bayram şənliyində müxtəlif uşaq evlərində və internat məktəblərində tərbiyə alan, sağlamlıq imkanları məhdud olan uşaqlar və şəhid övladları iştirak edib. Yeni il bayramı əhval-ruhiyyəsində bəzədilən sarayda balacaları nağıl qəhrəmanları qarşılayıb. Face Art vasitəsilə uşaqlar özləri də istənilən müəcizə qəhrəmanını canlandırmaq imkanı qazanır. Bərbəzəklizalda rəqslərə qoşulan məmnun və ifa edən uşaqlar bayramı tanınmış sənətçilərin, sevimli nağl və çizgi filmləri qəhrəmanlarının əhatəsində qeyd edib. 2 saata yaxın davam edən əyləncəli proqramın sonunda uşaqlara Heydər Əliyev fondu tərəfindən bayram hədiyyələri təqdim edilib.